Mən bütün valideynlərə tövsiyə edirəm, valideynlərimizə istəyərəm. Bax, bu gözəl geyimləri Uluxanlı tikiş evindən sifariş etsinlər. Hətta bizim evə də bu bacı oğlu üçün sifariş etdik, ünvanımıza çatdırdılar. Təşəkkür edirik ona görə də onlara. Bizə əziyyət vermədilər. Və eləcə də ki, bütün valideynlərimizə əziyyət verməyəcəklər, ünvana yetişdirəcəklər anında. Vahid məktəbli forması vacibdir bütün uşaqlara. Və ola bilər məktəbdə müəllimələr, müdürlər deyərlər ki, biz hansısa firmadan istəyirik geyinsin uşaqlar, amma xeyr, belə bir şey yoxdur. Məhz bu geyimlər bütün məktəblərdə istifadə olunacaq. Ona görə də Uluxanlı tikiş evinə müraciət edin ki, sizin də uşaqlarınız bax belə gözəl geyimlərlə kifayətlənsinlər.